Səidi. Səid Səmidi. Çəkdi suala. Səid də cavab verdi Səmidə. Səmid də cavab verdi Səidə. Siz də düşünün, əziz uşaqlar, bu suallara tapın cavablar. Bir kişinin iki oğlu, hər oğulun iki oğlu, varsa deyin nəvələrin, neçə olur, sayı doğru. O kəsin ki atası var, atasının atası var, babasının atası var, o kəs necə adlanar? Çünkü atası var, atasının atası var, babasının atası var, o kes necə adlanar? Necə adlanar?